Dəyərli dostlar, alt hissəsi obyekt, qaraj, üst hissəsi isə 3 ədəd otaqdan ibarət olan möhtəşəm bir evimiz satışa çıxıb. 3 ədəd bu evdən var idi. Tək variantı qalan budur. Evin yan tərəfi obyekti çöldən bir daha göstərim. Sərrazlara fikir verin. İşıq, su, qaz yerindədir. Alt hissəsi isə yandan da göstərim. Sonda isə obyekt sahəsini göstərəcəm. Daxil təqdimat. Burada obyekt. O hissəni sizə sonda göstərəcəm. Baxın interneti, işığı, məhəllənin genişliyinə fikir verin. Masazır da mərkəzə yaxın bir ərazidə yerləşir. 100 metrliyinə metroya gedən marşrut xətləri filan Rəhmətli Qərə xanım küçəsində yerləşir. Deməli daxil oluruq evə. Dəyərli dostlar, evimizin görünüşünə baxın. Çox cazibədar görünüşə sahibdir. Mərtəbə arası monolit betondur. 40-ın 40-a karkaz beton fundament üzərinə inşa olunub. Mərtəbə arası qeyd etdiyim kimi monolit betondur. Sonda sizə obyekt sahəsini göstərəcəm. Bu da arxa tərəfdən məsafə saxlanılır. Bu hissəni sizə göstərim. Belə bir hissə var. Deməli, yarı hissəsi qaraj, digər hissəsi isə obyekti. Obyektin özü də məxsus sanitar qovşağı və sairə var. Yenə deyirəm, izləmədə qalın. Yüksək bir ərazidə yerləşir, hündür bir ərazidə yerləşir. Nəmişli, rütubət qətiyyən bu ərazidə yoxdur. Bomba aparatının yeri burada nəzərdə tutulub. Evin daxili təqdimatını yekunlaşdıraq, keçim obyekt hissəsini sizə göstərim. Mətbəxdən terasa çıxış var, baxın teras sahə. Daxil oluruq evə, dəhliz sistemi istipoldur, dəhliz, mətbəx, sanitar qovşaq solda yerləşir evin. Zal hissəsi. Dəyərli dostlar, deməli, obyektlə, qarajla, baxın bu cazibədar gözəl ev cəmi 125 min manatdan təklif olunur. Özü də kupçalıdır. Evin və torpağın kupçası var. Otaqlara fikir verin. Çox səliqəli təmir olunub. İzləmədə qalın, obyekt sahəsini də göstərim sizə. Dəyərli dostlar, bura isə mətbəx sahəsi. Mətbəxdən də birbaşa terasa çıxış. Obyekt sahəsini göstərim. Paket kupçalı bir ev 125 min manatdandır dəyərli dostlar. Dəyərli dostlar, daxil oluruq evin obyekt sahəsinə. Tam yaşayışlı məktəbə, bağçaya, yaşayış obyektlərinə yaxın bir ərazidir. Obyekt sahəsi də bu qaydadadır. Baxın, özünə məxsus kiçik bir sklad və sanitar qovşaq var. Obyekt kimi istifadə etsəz, rahat şəkildə istifadə edə bilərsiniz öz zövqünüzə uyğun olaraq. Mən obyekti qoyuram bir kənara. Evə deyirəm, metroya gedən marşrut yolunun üstü, geniş bir məhəllənin kənarı. Bu küçə də asfaltlanacaq, tək küçə. Bir-iki küçə qalıb ki, onlardan da biri budur. Məktəbi, bağçası, yaşayış obyektləri hər bir piyada məsafədədir. Qiymət 125 mindir, evin və torpağın kupçası var. Alıcılara endirim olunacaq. 077 744 36 33 sağ olun hələlik.